Bura nə gedir bura? Bura olacaq buradan aşağı Muxaqdır. Buradan aşağı Muxaqdır. Zaqatalan ən böyük kəndi demək olar mı? İkinci kəndi, birinci kəndi hansıdır? Aliyevaz kəndi. Muxaq. Muxaq. Burada da 011 var idi oğlanın yanına gəldi. Hangi 011 var idi? Neyin adı, sattı mı o? Yox. Güclü reklam olmuşdu oğlan. Bu da Muxaq uşaqları da otururlar barının üstündə. Buna niyə çıxırlar? Yola oynadı, bakıda bir yana. Hər tərəfi nəzarətdə saxlayırlar. Ən sonunda burada bəy gəlin. Dök çəkin. Uşaqlar. Abi TikTok da cəmaatı bir təhər elədi. Bayaq da yuxarıda çəkirdilər TikTok. Şeyə qoymağa, nədə onları? Qazosu nə idi maşın? Farlarını yandırıb. Uşaq versin, bir çəkin. Geldim. Baş Muxaqdan gəlir. Baş yuxarıdan, dağdan düşürlər bura qulaqla. Yaranıb bu kənd. Ondan yaranan kənd. İndi bu dəqiqə nə qədər əhalisi olar kəndin? Hansı 9000-dən yuxarı. Olar ha 9000-dən yuxarı. Orada ağac kürək qırıb. Bu da məscid, eləmi? Məscid. Nədir? Bir dənədir, hər kəndə bir dənə olur. Bu nədir? Bu nədir? Bu nədir? Nədir? Bu çəkdir, mazim daimə çəkdir. Dönmə neşə bəyədir, dönmə neşə bəyədir. Bax, iki tən gördü çəkicidir. Məktəbimizdir. Neçə nömrəli? İki nömrəli məktəb. Okey, qaqalar. Varlı kənddi, varlıdır. Varlı kənddi. Varlı kənddi. İşləyirlər. Yəni varlı deyəndə gəl. Heç kim gətirib vermir, işləyirlər. İşləyirlər, hər yerdə var. Yolda azad adam var. Rusiyada azadda, yəni. Burada Rusiyadan da bizi izləyənləri salamlayırıq. Kəndin mərkəzidir, sendir. O çaydaş var. Bu da kəndin sendir mərkəzi. ...2023-cü ildə Muxaq kəndinin görüntüləri. Bu şəhərdir, biz getdiyimiz burada. Şəhərdir, bəli. Nə qədər çay keçdi, ilahi, ilahi, ooo. Yəni Muxaqa gəlmək yox, hə cimcimağa gəlmək. Bu nədir? Maşın neçə yuvarlar görsün? Baha yox, 50 qəpi var mı aşağıda? 50 qəpi keçdi. Rəyib yox. 50 qəpi niyyəsi görsə buraxmayacaq, deyəcək bilər, bütün pahalı. Burada ziyarətdir. Tarifdə məktəb. Məktəblə ziyarət üzbəyüzə. Yan-yana. Yolda izlə adam az. İçərlərdə də mən bilən hərəkətlilik var yəni. Səhv olar. Burada xırda buynuz çox saxlayırlar, yoxsa iri buynuz? Hər ikisindən.
Elektriği söndür de şoktan. Şoktan söndür. Kiyaset öz sözüm değil. He. Karadenizli araçlar kiyaseti. Oh. Asıl bizde iyi oldu. Polu kesebilir. Keçe.